Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakı Ağır Cinayətlər Məhkəməsində sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun məhkəmə iclası davam etdirilib. Hakim Faiq Qəniyevin sədrliyi ilə keçirilən prosesdə ittiham aktının digər hissəsi elan olunub. Aktda qeyd olunub ki, Tovuz rayonunda şəhid ailələri üçün evlərin tikilməsinə görə dövlət büdcəsindən ayrılmış 7 milyon manatın bir hissəsi Səlim Müslümovun vasitəsilə mənimsəndi. Bundan başqa Müslümovun himayədarlığı ilə Nicat MMC və Real HMMC-lər tenderlərdə qalib gəliblər. Bununla da həmin MMC-lərin rəhbərlərindən rüşvət alınıb. Cinayət materiallarında göstərilib ki, o müharibə iştirakçıları üçün tikilən evlərlə bağlı mənimsəmə faktlarına yol verib. Məhkəmənin növbəti iclası sentyabrın 5-nə təyin edilib. Qeyd edək ki, Səlim Müslümov Azərbaycan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri vəzifəsində işlədiyi müddətdə Nazirliyin fəaliyyət istiqamətləri üzrə əlillərin və sağlamlıq imkanları məhdud uşaqların reabilitasiyası və sosial müdafiəsinin təşkil edilməsi, işə götürənlərin əmək, məşğuliyyət və sosial müdafiə məsələləri ilə bağlı fəaliyyətlərinə dövlət nəzarətinin həyata keçirilməsi və digər səlahiyyətlərin yerinə yetirilməsi zamanı çoxsaylı sui-istifadə hallarına yol verməsinə dair faktlar Dövlət Təhlükəsizlik Xidmətində araşdırılıb. Toplanılan materiallar əsasında başlanılan cinayət işi üzrə Səlim Müslümovun xidməti vəzifəsinin icrası ilə əlaqədar özü üçün qanunsuz üstünlüklər əldə etmək məqsədi ilə qulluq səlahiyyətindən tamah niyyəti ilə qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə edib, dövlətin qanunla qorunan mənafelərinə ağır nəticələrə səbəb olan zərər vurmasına, habelə onun tərəfindən tabiçiliyində işləyən vəzifəli şəxslərdən vasitəçi kimi istifadə etməklə müxtəlif rayonlarda əlillər üçün fərdi yaşayış və internat evlərinin tikinti təmirinin aparılması işlərini yerinə yetirən fiziki və hüquqi şəxslərə ayrılmış pul vəsaitlərinin bir hissəsinin tələb edilərək alınmasına əsaslı şübhələr müəyyən edilib. Müslümov haqqında Azərbaycan Cinayət Məcəlləsinin 308.2, 311.3.2, 311.3.3-cü maddələri ilə cinayət işi başlanılaraq, təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Gədəbəy rayon icra hakimiyyətində icra başçısının qəbulu zamanı insident baş verib. Belə ki, qəbuldan əvvəl yaranmış növbə zamanı rayonun Slavyanka kənd sakini 1980-ci il təvəllüdlü Hümbətova ilə digər şikayətçilər arasında davadalaş olub. Hümbətovaya qəbul sırasında şəhid ailələri və qazilərin öndə olduğu bildirilib. İttihama görə o, səs-küy salaraq yarım saat müddətində icra hakimiyyətində normal iş ahəngini pozub. Qurumdakı mühafizə polisi əlavə naryat dəvət etdikdən sonra 42 yaşlı qadın saxlanılaraq Gədəbəy rayon polis şöbəsinə aparılıb. Onun barəsində İnzibati Xətalar Məcəlləsinin xuliqanlıq maddəsi ilə protokol tərtib edilib. Daha sonra saxlanılan qadın protokolla birgə Gədəbəy rayon məhkəməsinə göndərilib. Məhkəmədə bildirilib ki, Hümbətova əvvəllər də həbs həyatı yaşayıb və dəfələrlə icra hakimiyyətində qəbullarda iştirak edib. Məhkəmə ona 25 sutka həbs cəzası təyin edib. Hadisə ilə bağlı Gədəbəy rayon icra hakimiyyətindən bildirilib ki, Hümbətovanın şikayətləri ilə bağlı dəfələrlə ona izahatlar verilib və müvafiq köməkliklər göstərilib. İctimai fəal Bəxtiyar Hacıyev Bakıda avtomobillərin parking edilməsinə görə ayrı-ayrı adamlar tərəfindən toplanan vəsaitdən həmin ərazi üzrə polis rəislərinə gündəlik pul verildiyini iddia edib. Bu barədə parking bələdçilərinin məlumat verdiklərini bildirib. Həmçinin parkovşiklər sürücülərdən topladıqları pullardan gündəlik olaraq 50-80 manat rayon polis rəislərinə verdiklərini deyiblər. Hacıyev eyni zamanda böyük şəhərlərdən Bakıya mütəmadi sərnişin daşıyan nəqliyyat vasitələrindən də həmin rayonların polislərinin hər reis üçün pul topladığını iddia edib. Bir müddət sonra Bəxtiyar Hacıyev əlavə edib ki, məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zaidov onunla əlaqə saxlayıb və məsələnin nəzarətə götürüldüyünü deyib. Bundan başqa, qurum rəsmisi əlindəki faktları Daxili İşlər Nazirliyinə təqdim etməsini ondan xahiş edib. Ehsan Zaidov açıqlama verərək məsələ ilə bağlı araşdırma başlanıldığını təsdiqləyib. Bəxtiyar Hacıyevin iddiaları nəzarətə götürülüb və araşdırma başladılıb. Araşdırmanın nəticəsindən asılı olaraq müvafiq qərar veriləcək deyə o vurğulayıb. Azərbaycan ordusunun Goranboy rayonunda yol qəzasında həlak olan hərbi qulluqçusu Ərəblinski Vahid Marif oğluna şəhid statusu veriləcək. Qanunvericiliyə əsasən Ərəblinski şəhid statusu alacaq. Qeyd edək ki, avqustun 26-sı saat 14 radələrində Goranboy rayonunun Buzluq kəndi ərazisində Zaqatala rayon sakidi Vahid Ərəblinski idarə etdiyi Ural markalı avtomobili dərəyə aşırıb. Nəticədə sürücü hadisə yerində həyatını itirib. O, Zaqatala rayonu aşağı Tala kəndində dəfn edilib. Faktla bağlı Gəncə hərbi prokurorluğunda araşdırma aparılır.
Bugün paytaxtın Yasamal rayonu Qurban Xəlilov küçəsində yamacda baş verən hadisə torpaq sürüşməsi deyil. Bu barədə açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin rəisi Əli Əliyev deyib. Onun sözlərinə görə hadisəyə səbəb həmin ərazidə olan evlərin birində həyətin həddən artıq sulanması olub. Bizim əməkdaşlar həmin əraziyə cəlb olunub və hadisəni analiz ediblər. İntensiv suvarma nəticəsində yamacın başındakı dağ parçası yola düşüb. Artıq yol təmizlənib və heç bir problem yoxdur. Bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, Yasamal rayonu Qurban Xəlilov küçəsindəki yamacda sürüşmə baş verməyib. Orada nə sürüşmə, nə də uçqun prosesinin potensialı yoxdur. Ərazi dayanıqlı vəziyyətdədir, deyə o bildirib. Qeyd edək ki, bugün səhər saatlarında paytaxtın Yasamal rayonu Qurban Xəlilov küçəsindəki yamacda yola torpaq və qaya parçası düşüb. Dövlət Gömrük Komitəsinin Qərb Ərazi Baş Gömrük İdarəsinin Qırmızı Körpü və Mazımqara Gömrük postlarında DAF, MAN və Mercedes-Benz markalı nəqliyyat vasitələri saxlanılıb. Avtomobillərin sürücüləri şifahi sorğusu alınıb. Komitədən verilən məlumata görə sorğu-sual zamanı sürücülər idarə etdikləri avtomobillərdə gömrük nəzarətindən gizlədilər və bəyan edilməyən hər hansı bir predmetin olmadığını bildiriblər. Yoxlama zamanı nəqliyyat vasitələrində gömrük nəzarətindən gizlədilən 400 qutu müxtəlif markalı siqaret və 72 ədəd 1 litrlik qablaşdırmada bitki dərmanı aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Odessa vilayət hərbi administrasiyasının sədrinin müavini Aleksey Matsulyeviç Xerson şəhəri uğrunda döyüşlərin başlanıldığını elan edib. Bu barədə vilayət rəsmisi Telegramda yazıb. Xerson şəhəri uğrunda döyüşlər başlayıb, deyə o qeyd edib. Xatırladaq ki, daha öncə Ukrayna hərbçiləri Xerson istiqamətində işğalçıların birinci müdafiə xətti ilə yardıqlarını, eyni zamanda ölkənin cənubunda bir neçə istiqamətdə hücuma keçdiklərini açıqlamışdılar. Ukrayna Silahlı Qüvvələri hazırda ən çox reaktiv yayılım atəş sistemləri və texnikaya ehtiyac duyur. Bu, Amerika Birləşmiş Ştatlarından istədiyimiz ən vacib şeydir. Axara istinadla xəbər verir ki, bu barədə Ukraynalı hərbi ekspert Oleq Jdanov bildirib. İndi bizə tanklar, zirehli maşınlar, güclü artilleriya lazımdır. Həm lüləli, həm reaktiv. Əgər bu 3 milyardlıq paketdə məhz belə yardım olacaqsa, onda müharibənin əsas fazası ilin sonuna qədər başa çatacaq. Biz bu ilin sonuna qədər Rusiya ordusuna ağır zərbələr vuraraq 1991-ci ilin ümumi qəbul edilmiş sərhədlərinə çıxa biləcək, deyə o bildirib. Qeyd edək ki, bir müddət öncə Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Ukraynaya təxminən 3 milyard dollarlıq həcmində hərbi yardım paketinin ayrıldığını bəyan edib. İkinci Qarabağ müharibəsində ölən erməni əskərlərinin valideynləri avqustun 30-da Ermənistan Baş Prokurorluğunun qarşısına toplaşacaq. Onlar ölkənin baş naziri Nikol Paşinyanın həbsi tələbi ilə çıxış edəcəklər. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə valideynlərin yaydığı bəyanatda bildirilib. Biz valideynlər sizi avqustun 30-u saat 16:00-da Baş Prokurorluğun girişində toplaşmağa və Baş Prokuror Artur Davtyanla nəhayət 44 günlük müharibə zamanı özünü ali komandan elan edərək müharibəyə təhrik etdiyinə görə, xain hərəkətlər və hərəkətsizlik nəticəsində müharibədə məğlubiyyətə uğradığına görə minlərlə insan itkisi və ərazi maddi ziyan, o cümlədən milyardlarla dollar dəyərində silah itkisinə görə eləcə də 9 noyabr 2020-ci il tarixindən sonra və bugünə kimi yeni ərazilərin, yolların, su və qazıntı ehtiyatlarının qarşı tərəfə verilməsinə görə hazırda baş nazir postunu tutan Nikol Paşinyanı həbs etməsini tələb etməyə çağırırıq, deyə bəyanatda qeyd edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 30-da Bakıda və Abşeron yarımadasında hava əsasən yağmursuz keçəcək, cənub küləyi əsəcək. Havanın temperaturu gecə 19-22, gündüz 33-38 dərəcə, Bakıda gecə 20-22, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 761 mm civə sütunu, nisbi rütubət 60-65% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 34-39 dərəcə, dağlarda gecə 11-16, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.